Bir yani bir neçə vaxtdan sonra yani bildiyiniz kimi video çəkirəm. Qarabağ bildiyiniz kimi Çempionlar Liqasına düşüb. Sabah Avropa, Zirə konfrans, Arasaqsuvan konfrans. Bunlardan yeni haftalarını danışacağım. Qarabağda bir yani yeni transferləri olub. Bildiyiniz kimi Arasaqsuvan da olub. Amma hələ Zirədən Sabahdan hələ bir şey yəni transfer yox. Bildiyiniz kimi Sabah yəni yollarını ayırdı. Baş məşqçisi Belaruskinlə yollarını ayırdı. Ona görə də biraz ola bilər yeni məşq eləməsində, amma yaxşıdır. Amma Qarabağ Çempionlar Liqasında çox bir yaxşı hazırlaşmalıdır, çünki rəqiblər yaxşıdır. Yəni uduzda da bilər, qalib də. 50-50-dir. Yəni rəqiblər bildiyimiz kimi keçməlidir. Sabah da bacarmalıdır. Onun qalibi ola bilər, Partizanla oynasın. Zirə də ola bilər, necə keçsin? Gücbəla da keçsin. Haydukla necə ola bilsin? Arasaqsuvan da yəqin ki keçər. Bunlar hələ bir Arasaqsuvan Qarabağ hələ transfer edib, Sabah Zirə hələ transfer edib. Əgər Sabah Qarabağ uçsaydı Azərbaycan kubokunu uçsaydı belə olardı. Bax Qarabağ Çempionlar Liqası, Zirə Avropa Liqası, Trabzon Konfrans Liqası, Arasaqsuvan Konfrans Liqası. Əslində Arasaqsuvan biraz çalışsaydı, əslində 2 keçsin Avropa Liqasını qazana bilər. Əgər Sabah uçsaydı. Amma Trabzon indi bir dənə vəziyyəti var. Demək istəmirəm. İndi biz hər 4 dənə takımımıza uğurlar arzu edirik. Hər şey bacarsınlar, hər şey eləsinlər. UEFA Konfrans Liqası da bilirəm, deyəcəksə indi şey olur. 10 iyul Sabah oynayacaq. Onu dəqiq bilir. 17-si Püşkatılda bildiyimiz kimi. Rəqib çətin də ola bilər. Daha çoxdur rəqib bildiyimiz kimi. Amma bu hələ bir rəqib ola bilər. Çətin ola bilər. Biz bacarmalıyıq. Biz hələ olmalıyıq. Bacarmalıyıq. Sabah da, Zirə də, Araz da, Qarabağ da bunlar bacarmalı. Çox indi ola bilər deyəcəksə Sabah, Zirə ilişə bilər. Amma yox, Sabah biz 4 də komanda Avropa kubokları çıxışa uğurlar arzu edirəm. Ona güvənirəm hər şeyə. Biz onunla qalib gəlmək üçün mübarizə aparacaqlar. Hər şeydə mübarizə aparacaq. Onlar indi rəqiblərin hər şeyin analizini öyrənəcək. Qarabağda, Sabahda, Zirədə, Arasaqsuvan. Bu analizləri bəlkə Sabah sizinlə paylaşdım. Çünki bunlar bir analizlər sizə deyəcəm. Bu analizləri deyəcəm sizə Qarabağın da, Sabahın da, Zirə, Arasaqsuvanın da bu onların rəqiblər analizini sizə göstərəcəm. Ola bilər Partizan bunu keçsə, bəlkə Partizan o anda keçsə, Sabah ola bilər Partizanla düşsün. Amma əsas 4 dənə klublarımız uğurlar arzu edir. Bir daha təkrarlayıram. Qarabağ Çempionlar Liqası, Sabah Avropa Liqası, Zirə Konfrans Liqası, Arasaqsuvan da Konfrans Liqası. Hər iki kluba uğurlar arzu edirəm. Hər iki klub bacarmalıdır. Hər iki klub güclənməlidir. Hər iki klub özünə güvən olmalı. Hər iki klub 4 klub özünə güvənməlidir. Bunlar bacarmalıdır. Bunlar bacara bilməsələr çox pis işlər gələ bilər. Azərbaycan qəşəng olmalı. Avropa Liqasında Sabahın 30-35% vəbə qazanmaqdan, Qarabağında isə 50%, 40-41% vəbə var. Arasaqsuvanın çox ola bilər 34, 37%. Zirənin deyim dəstə necə deyim, belə ortancıl ola bilər, düşür. Olmaz. Zirənin hələ bir tərkibət var. Keçən Makkabi tərəfə keçdi. Zirə keçdi Darkı, Zadı. Arasaqsuvan isə ilk dəfə Avropa kuboklarına düşəcək. Onu uğurlar arzulayıram. Zirəyə də uğurlar arzulayıram. Sabaha da Qarabağa çox güvənimiz var. Sabaha da çox güvənimiz var. Zirəyə də çox güvənimiz var. Arasaqsuvan da çox güvənimiz var. Arasaqsuvan ilk dəfədir
düşür. Yəni onun uğurlar çox böyük bol uğurlar əldə transferlərinə davam etsinlər. Həmişə dağda olsunlar, həmişə özləri güvənsinlər. Zirə də yəni şansı var. Thiago Silva bildiyimiz kimi keçən hələ bir penaltilər qurtarışlar var idi. Hələ bir penaltı qurtarışlar var. Yəni oyunla yəni hələ bildi ki, yəni çox qəşəng güclənirdi. Yəni hələ bir Araz Naxçıvandır. Yəni bu il qəşəng gücləndi. Zirə də yəni biraz onun iki sənədən bir tikə çox yaxşı oynadı. Sabaha da yəni Avropa Kubokla vəsiq qazanmadı 5-ci. Azərbaycan Kubokunu qazandığına görə birbaşa Avropa Liqasını vəsiq qazandı. Qarabağ da bilinir ki, çempion olduğuna görə Çempionlar Liqası vəsiq qazandı. Yəni sabah bəlkə də analizdən sizə deyəcəm rəqibləri Sabahın, Zirənin, Araz Naxçıvanın, Qarabağın deyəcəm sizə. Qarabağı da 2 dənə getirdim. Çünki biri 2 rəqibi olduğuna görə onu analizdən getirdim. Mən sizə deyəcəm. Qarabağın Çempionlar Liqasını birbaşa yəni vəsiqəni qazanmalı 40-41%, Sabahın yəni 30-35, bayaq dedim, Zirənin 40-50, Araz Naxçıvanın 70-80. Mənə görə Araz Naxçıvan yəni biraz yəni özünə inanmlı oynadığına görə yəni bəlkə də yəni qazanacağını bilirəm. Hər 4 qolumuza uğurlar. Qarabağ, Sabah, Zirə də Araz Naxçıvan. Amma siz belə video görmək istəyirsə abunə olun və like atın. Sağ olun, salamat.